Həmin ərəfədə Furkana part apart bizim yayımsaların 90% ədiyatıdır. Onlara nədir münasibə? Oturum Furkan ağzımaşdırsa. Furkan var həyatda. Qaşqaldaq Furkan. Furki! Günah onu buna gətirib adam eləyəndədir. Qurana amd olsun. Belə baxanda onlar yayında nağar edirlər. Yəni maraqlı bir şeydir oxu. İstəyəm cəhənnəm yəni. Qadın olaraq niyə yanıb istəmirəm? Yəni biraz pis oluram. Kədərlənirəm hardasa. Amma bir yandan da sevinirəm. Niyə? Çünki vaxt vardı mənə demişdi, sən, mən sənin səviyyəndə deyiləm. Sən Azərbaycanın üz qarasısan. Və mən sənə cavab belə qaytarmağa səviyyəmdə belə deyilsən. Sən. Biri demişdi mənə, elə yadımda qalmışdı. Aliyeva, çox sağ ol. Mən də o həmin videonu qordum da, həmin şeyi sən dedim qoyma, mənə dedin. İndi mən ona deyirəm, sən. Amma mən sən dediyimi dünən dedim, üçüncü dəfə təkrarlamaq istəmirəm. Yenə də yox, eybi yox.